Zehnimi inkişaf elətdirirəm bölüm 8. Bugün işi biraz daha üst səviyyəyə daşıyırıq və baş verən hadisələrə sualla yanaşırıq. Konkret səni sıxan, narahat edən bir problemi situasiya seç və daha fərqli necə ola bilərdi? Bunun hansı faydaları var? Bunun hansı zərərləri var? Bunun tam əksi olsaydı faydaları nə olardı? Bunun tam əksi olsaydı zərərləri nə olardı deyə bir dərin sorğulama eləyirsən və avtomatik olaraq beyninlə, gözünlə və qəlbinlə görürsən ki, bu dünyada hər şey necə yaradıcının ilahi planlamasına uyğundur və dünya necə qüsursuzdur. Hər şey nə gözəl bir şeylərə xidmət eləyir və sən bunları etdikcə artıq zehnin bir şeyləri etiketləməkdən qurtulur və öz həyatını öz yolunda yaşamağa öyrənir. Bu bilgiləri sənə çətin hər yerdə verərlər. Ona görə indi almısansa, qədrini bil və faydalan. Çünki bu sənə mən ən bombayam demək üçün deyil. Amma sən ən bombasan və bunun fərqinə varıb bir yerdən başlamağın lazımdır. Özünə yaxşı bax, növbəti videoda görüşərik.